Yardımlıda dərədə külli miqdarda narkotik vasitə tapılıb. Rayon polis şöbəsinin əməkdaşları şübhəli şəxs qismində rayon sakini əvvəllər məhkum olunan Namiq Ağayevi saxlayıb. Bölmədə dindirilmə zamanı deyib ki, o xaricdə yaşayan narkotacirə kuryerlik edib. Qaçaqmalçılıq yolu ilə əldə etdiyi həmin narkotik vasitələri sifarişçinin göstərişi əsasında deyilən yerdə gizlədib. Dərədə kolluq ərazidən tapılan 35 kilogram 400 gram marixuana, 3 kilogramdan artıq heroin, 476 gram metamfetamin, 30 ədəd güclü təsir edən xassəyə malik müxtəlif növ həblər maddi sübut kimi götürülüb. İran vətəndaşı ilə telefonla əlaqə saxlayaraq, o mənə demiş ki, lan yerə şey qoymuşam, sumka, narkotik əsində olan narkotik əsində sumka. Gedib onu götürərsən, mən dediyim yerə aparıb qoyarsan, əvəzində mənə pul veriləcəkdi, mən də həmişə narkotik maddəni götürüb, gətirib, gizlətdim.